Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. İyulun 14-ü saat 10:55 radələrində Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstləri tərəfindən Azərbaycan ordusunun Şuşa və Xocalı rayonu istiqamətində yerləşən mövqeləri atıcı silahlardan atəşə tutulub. Bu barədə Sfera Azam Müdafiə Nazirliyindən məlumat verilib. Bundan başqa saat 13:39-dan 13:50-yədək Ermənistan silahlı qüvvələrinin bölmələri Bedir rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan istiqamətlərdə zabit tədbirləri görülüb. Xankəndində terakt ola bilər. Arayikı öldürmək istəyirlər. Ermənistan baş naziri Nikol Paşinyanın separatçıların Təhlükəsizlik Şurasının keçmiş katibi Vital Balasanyanın nümayişkaranə şəkildə həbsi barədə tələbin terrorçu başı Arayik Artunyan tərəfindən yerinə yetirilməsi bu gün Xankəndindəki miting zamanı terakt törədilə bilər. Axaras Global Infoza istinadən xəbər verir ki, bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Teraktın xarici ölkənin xüsusi xidmət orqanının erməni əhalisi arasında agentura şəbəkəsi vasitəsilə törədilə biləcəyini vurgulanır. Hücumu təşkil edəcək ölkənin adı çəkilməsi də bunun Rusiya olduğu iddia edilir. Moskvanın xüsusən Balasanyanın həbsinə qəzəbləndiyi qeyd edilir. Əsas hədəfin isə başda Arayik Artunyan olmaqla separatçıların dırnaqarası liderlərini məhv etmək, qorxutmaq və ya güc nümayişi olduğunu bildirir. Qarabağda sülhməramlarla separatçılar arasında gərginlik. Qarabağda separatçılarla sülhməramlar arasında gərginlik getdikcə artır. Global Infos xəbər verir ki, bu barədə sosial şəbəkələrdə müxtəlif informasiyalar yayılıb. Belə ki, son olaraq Xankəndində aksiya keçirilən ərazidə sülhməramlara məxsus helikopter görünüb. Aclıqdan öldüyümüz vaxtda Rusiya sülhməramları düz başımızın üzərindən helikopterlərlə özlərinə ərzaq daşımağa davam edirlər, deyə separatçılar bildiriblər. Məsələ ilə bağlı tez-tez sülhməramlarla separatçılar arasında gərginlik yaşandığı qeyd edilir. Gedin Bakı ilə danışın. İrəvandan Xankəndindəki aksiyaya münasibət. Ermənistan hakimiyyəti Xankəndindəki separatçıların aksiyasına münasibət bildirib. Publikas xəbər verir ki, Haşim partiyanın deputatı, parlamentin xarici əlaqələr komissiyasının rəhbəri Sargis Xandanyan separatçılara Gedin Bakı ilə danışın çağırışını edib. Onun sözlərinə görə Ermənistan beynəlxalq müstəvdəçi görüşlərdə Qarabağ məsələsini qaldırır. Bizim mövqeyimiz dəyişməyib. Qarabağdakı erməni əhalinin hüquq və təhlükəsizliyinin təmin edilməsi məsələsində Bakı ilə dialoq lazımdır, Paşinyanın deputatı deyib. Xankəndində baş verən aksiyalar bizim üçün heç bir problemə səbəb ola bilməz. Təxribat xarakterli bu aksiyalar sabahçı görüş öncəsi Rusiya tərəfindən təşkil olunmuşdur. Bu sözləri Axarazı açıqlamasında hərbi ekspert Üzeyir Cəfərov Xankəndində baş verən aksiyalarla bağlı danışarkən deyib. Azərbaycan antiterror əməliyyatını çoxdan keçirməli idi. Biz gözləməli deyildik ki, Rusiya hələ nə qədər bu separarı maliyyələşdirəcək, həvəsləndirəcək. Ermənistan hər gün Azərbaycanın əsəbi ilə oynayır. Bu, daha çox Moskvadan qaynaqlanır. Arayik Artunyanın Paşinyan vasitəsilə Putinə göndərdiyi məktubdan sonra baxın görün, hansı təxribatlar, hansı intensivliklə həyata keçirilir. Şuşaya, Ağdama, Füzuliyə, bu cündə Naxçıvana atəş açırlar. Əvvəl Naxçıvanda atəşə tutulan təkcə Sədərək rayonu idi. Bu gün oraya Ordubad rayonu da əlavə olundu. Xankəndində baş verən aksiya gəmidə oturub gəmisini daşlamaqdır. Azərbaycanın suverenliyinə və dövlətçiliyinə, ərazi bütövlüyünə qarşı etiraz aksiyaları keçirirlər. Onlar hiss edirlər ki, artıq separatizmin sonu çatıb. Təsəvvür edin ki, bunların keşişi bunlara xeyir dua verir, Üzeyir Cəfərov bildirib. Ekspert qeyd edib ki, miting yalnız Brüsseldə nəzərdə tutulan sabahçı görüşü pozmaq üçündür. Sabah güya Azərbaycan Dövlət Sərhəd Xidmətinin sərhəd buraxılış məntəqəsinə yürüyüş həyata keçirmək istəyirlər. Yəni istəyirlər ki, Azərbaycan Dövlət Sərhəd Xidməti orada onlara güc tətbiq etsin, ara qarışsın. Ondan sonra da desinlər ki, baxın, qan töküldü. Əlbəttə ki, danışıqlar prosesinin bu sürəti Rusiyanı separatçıları qane etmir. Ona görə bu miting təşkil olunub. Mənasız və özlərinin ziyanlı olan bir tədbirdir. Biz sadəcə öz işimizi görməliyik. Separatçılara konkret bir həftə 10 gün vaxt verib demək lazımdır ki, bu müddət ərzində silahlarınızı təhvil verməlisiniz. Qoyulan müddətdə tərk silah olunmasalar, antiterror əməliyyatlarına başlamalıyıq. Xankəndində mitingə çıxan ermənilər
Rusiya Sülhməramlı qüvvələrinin hərbi bazasına yürüş edərək blokada və humanitar fəlakəti dayandırmağı tələb edəcəklər. Konkretas xəbər verir ki, Armin Press'in məlumatına görə Qondarma qurumun dırnaqarası dövlət naziri Qurgen Nersisyan bildirib ki, bir neçə nəfər Rusiya Sülhməramlı qüvvələrinin komandanı ilə görüşdükdən sonra nəticələr barədə məlumat verəcək. Növbəti addımımız bu yerdə çadır qurmaqdır. Biz tələbimizin yerinə yetirilməsini gözləyəcəyik. Düşünürəm ki, sosial, məişət, ərzaq problemlərimizə diqqət çəkmək üçün burada və ya Xankəndində olmağımızın heç bir fərqi yoxdur, Nersisyan bildirib. Nersisyan açıqlamasında deyib ki, Qarabağ hər tərəfli blokadadır deyirlər. Lakin biz hər gün helikopterlər uçuşlarını görürük. Onun sözlərinə görə Rusiya sülhməramları ilə görüşdükdən sonra miting iştirakçılarının bir hissəsi sülhməramların hərbi hissəsinin yaxınlığındakı çadırlarda qalacaq. Digər qismi isə Xankəndiyə qayıdacaqlar. Peskovdan Erdoğan və Wagner ilə bağlı önəmli açıqlama. Özəl hərbi şirkətlərin statusu məsələsinə baxılacaq. Lakin hələlik Wagner hüquqi şəxs kimi mövcud deyil və əvvəl də mövcud deyildi. Türkistan az TASA istinadın xəbər verir ki, bu barədə Kremlin sözçüsü Dmitri Peskov məlumat yayıb. O, çıxışı zamanı bir çox məsələlərə toxunub. Putinin birinci samitində iştirak formatı hələ müəyyən edilməyib. Müzakirələr davam edir. Putinin təqvimində hələ Erdoğanla telefon danışığı yoxdur. Lakin lazım gələrsə danışıqları təşkil etmək olar. Rusiyanın hava hücumundan müdafiə sistemləri effektiv şəkildə işləyir. Taxıl müqaviləsinin müddəti başa çatana qədər Rusiya Federasiyası əlavələrini işləyəcək. Peskov Macaristanın baş naziri Viktor Orbanın ABŞ siyasətinin Ukraynadakı münaqişənin uzanmasına kömək etməsinə dair qiymətləndirilməsi ilə razılaşdığını bəyan edib. Məhz ABŞ Ukraynanı daima son Ukraynalıya qədər döyüşməyə həvəsləndirir və Kiyevə yeni silahlar verilməsini təşviq edir. O iddia edib. Ukrayna ordusundan ölümcül zərbə. Ruslar hücumu itkilərlə dayandırdılar. Rusiya qüvvələri Kupyan, Liman, Baxmut, Avdiyid və Marin şəhərlərinə hücumlarını davam etdirirlər. Son sutka ərzində bu ərazilərdə 30-a yaxın toqquşma baş verib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Rus qoşunlarının Kupyan və Liman istiqamətlərindəki hücumları dayandırılıb. Bu ərazilərdə ondan çox yaşayış məntəqəsi atışa tutulub. Ukrayna qüvvələri Baxmut istiqamətində güclü təyyarə və artilleri atışları altında müdafiə və əks hücum əməliyyatlarını davam etdirirlər. Son sutka ərzində Baxmut yaxınlığında Berxivkada Rusların bütün hücumlarının qarşısı alınıb. 15-dən çox yaşayış məntəqəsi atışa tutulub. Rusiya ordusu Avdiyid istiqamətində Ukrayna qüvvələrinə artilleri ilə təzyiqləri davam etdirir. Ukraynalılar güclü atəş altında Pervomaysk yaxınlığında hücumlarını dayandırıblar. Rusların Marinə hücumlarında nəticəsiz bitib. Ukrayna qüvvələri son sutka ərzində bu ərazilərdə 550 rus hərbiçisini məhv edib. Beləliklə, Rusiyanın Ukraynadakı ümumi itkiləri 236.590 nəfərə çatıb.